Şamaxı rayonu ərazisində fəaliyyət göstərən metroloji Doppler radiolokatorundan birbaşa alınmış radar təsvirlərinə əsasən 24 iyul saat 21 radələrində Respublikanın şərqi ərazilərində bulud sistemi izlənilmir və yağmursuz hava şəraiti qeydə alınır. Külək təsvirlərinə əsasən isə şərqi ərazilərində mülayim cənub küləkləri müşahidə olunur. Prognostik radar təsvirlərinə əsasən, yaxın 2 saat ərzində qeyd olunan ərazilərin hava şəraitində əhəmiyyətli dəyişiklik gözlənilmir.